Fövqəladə Hallar Nazirliyi hava şəraitlə bağlı əhaliyə müraciət edir. Fövqəladə Hallar Nazirliyinə yenihavaz.com-a daxil olan müraciətdə deyilir. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, yaxın günlərdə ölkə ərazisində havanın temperaturunun yüksələcəyi, bəzi yerlərdə 42 dərəcəyə çatacağı gözlənilir. Belə hava şəraitində kiçik ehtiyatsızlıq və diqqətsizlik müxtəlif məkanlarda, xüsusilə açıq sahələrdə və meşə məhsullarında yanğınlarla nəticələnə bilər. Həmçinin kondisionerlərə tələbatın yüksəlməsi elektrik naqillərinin yüklənməyə sonda qısa qapanmaya səbəb olması riskini artırır. Bununla əlaqədar Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək yüksək temperaturun yanğın təhlükəsini artırdığını nəzərə alaraq təhlükəsizlik qaydalarına ciddi əməl etməyə çağırır. Həmçinin gün vurma təhlükəsindən qorunmaq üçün belə günlərdə açıq havada, o cümlədən təmərliklərdə günəş şüaları altında çox qalmamaq, habelə açıq rəngli, yüngül, xüsusilə pambıq parçalardan olan geyimlərdən istifadə etmək, daha çox kölgədə və ya sərin yerdə qalmaq və bol maye qəbul etmək tövsiyə olunur. Unutmayın, qaydalara biganəlik həyatımıza təhlükədir. Təhlükə zamanı 112-yə zəng edin.